Ermənistanın Xarici İşlər Nazirliyinin Azərbaycan SSR-nin Dağlıq Qarabağ Muxtar Vilayətinin radikal ermənilərinin agresiv separatçılığının əsasını qoyan 20 fevral 1988-ci il tarixli qeyri-qanuni qərarını dəstəkləyən bəyanatı Ermənistanın hələ də məsuliyyətli davranışdan və beynəlxalq hüququn alilliyi əsasında münasibətlər qurmaqdan uzaq olduğunun göstəricisidir. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin açıqlamasında qeyd olunub. Xatırlatmaq istərdik ki, sözgədən qondarma qərar SSR-i konstitusiyası ilə Dağlıq Qarabağ Muxtar Vilayəti haqqında 1981-ci il qanunu ilə, ha belə, bütün digər müvafiq normativ hüquqi aktlarla ziddiyyət təşkil edirdi. Agresiv erməni separatçılarının Ermənistan tərəfindən dəstəklənməsi və sonuncunun Azərbaycana qarşı açıq ərazi iddiaları və təcavüzkar siyasəti bölgədə 10 illiklər ərzində davam edən hərbi işğal, qanlı etnik təmizləmə, 1 milyon insanın fundamental hüquqlarının pozulmasına və böyük dağıntılara gətirdi. Bu vəziyyət bölgənin uzun illər ərzində dayanıqlı inkişafına, sülh, təhlükəsizlik və tərəqqiyə ciddi əngəl törətdi. Hazırda beynəlxalq hüququn bərqərar olunduğu, işğal faktorunun aradan qaldırıldığı və hərbi əməliyyatlara son qoyulması ilə bağlı razılıq əldə olunduğu bir vaxtda, rəsmi Yerevanın yenidən xalqlararası nifaqı qızışdıran açıqlamalarla çıxış etməsi Ermənistan rəhbərliyinin dağıdıcı təfəkkürünün göstəricisidir. Ermənistan tərəfinin öz üzərinə götürdüyü öhdəliklərə əməl edərək, iki dövlət arasında münasibətlərin normallaşması, bölgədə sülh şəraitində birgə yaşayışın təmin olunması istiqamətində əməli addımlar atmaq əvəzinə düşmənçiliyi təşviq etməsini qətiyyətlə qınayırıq. Bu yanaşmanın heç bir gələcəyi yoxdur və Ermənistan xalqının uçuruma aparılmasından başqa bir şey deyildir deyə Xarici İşlər Nazirliyinin yaydığı sənəddə bildirilib. Vüqar Ağayev, Baku TV.